Nifrət nitqi nədir? Nifrət nitqi bir şəxsə və ya bir qrup şəxsə irq, din, cinsiyyət, cinsi orientasiya və ya digər meyarlara görə nifrətin ifadə edilməsi və ya onlara qarşı nifrətin oyadılması məqsədi ilə təbliğatdır. Ümumiyyətlə nifrət nitqi qanunvericiliklə tənzimlənə bilər yoxsa yox? Biz bilirik ki, bütün ictimai münasibətlər qanunla tənzimlənmir. Və burada yanaşma fərqlidir, fərqli ölkələrdə və ümumiyyətlə hüquq elmi nəzəriyyəsində. Amerikanlar məsələn düşünürlər ki, nifrət nitqi qanunvericiliklə tənzimlənməməlidir. Çünki insanların söz azadlığı var və söz azadlığının aliliyinə görə hansısa bir şəxsi nifrət nitqinə görə məsuliyyətə cəlb etmək artıq həmin hüququn pozuntusu olacaq, həmin azadlığın pozuntusu olacaq. Amma Avropa ölkələrində yanaşma tamamilə fərqlidir və onlar düşünürlər ki, nifrət nitqi qanunvericiliklə tənzimlənməlidir və onlar bunu belə əsaslandırırlar ki, insan haqları sahəsində, insan haqları hüququ sahəsində absolute right anlayışı var. Yəni ki, məhdudlaşdırılmayan hüquqlar. Bu hüquqlar heç bir formada məhdudlaşdırılmır. Məsələn, insanların işgəncəyə məruz qalması. Elə bir hal yoxdur ki, dünyada işgəncəyə bəraət qazandırıla bilsin. Bu o deməkdir ki, o hüquq məhdudlaşdırılmır. Və ya bir çox insan fikirləşir ki, yaşamaq hüququ da məhdudlaşdırılmayan hüquqlardandır, amma əgər hər hansısa bir ölkədə ölüm hökmü cəzası varsa və bu qanunvericilikdə nəzərdə tutulursa, bu o deməkdir ki, artıq yaşamaq hüququnun da məhdudlaşdırıldığı hallar var. Və elə o dediyimiz Amerikanların yanaşması da odur ki, söz azadlığı heç bir halda məhdudlaşdırıla bilməz. Amma Avropa İnsan Haqları Konvensiyası söz azadlığının məhdudlaşdırıla bildiyi halları birbaşa sadalayır və orada ərazi bütövlüyü, ictimai təhlükəsizlik və ya digər şəxslərin hüquqlarının qorunması bu məqsədlərlə məhdudlaşdırmanı əsaslandırır və tanıyır. Və bundan əlavə də belə bir qeyd var orada ki, bu məhdudlaşdırma demokratik cəmiyyətdə zəruri həddə olmalıdır. Ümumiyyətlə nifrət nitqi söz azadlığı anlayışı ilə əhatə edilirmi? Söz azadlığı nədir? İnsanın fikir bildirmək, məlumat almaq və həmin fikri və məlumatı yaymaq azadlığıdır. Və nifrət nitqi hər hansısa bir şəxsə yönəldikdə və yaxud hər hansısa bir qrup şəxsə yönəldikdə artıq siz digər şəxslərin hüquqlarını pozmuş olursunuz və Avropa İnsan Haqları Məhkəməsi burada yanaşmanı belə edir ki, maddə 17 hüquqlardan sui-istifadə. Siz artıq digər şəxsin hüquqlarına toxunmuş olursunuz və öz söz azadlığınızdan sui-istifadə etmiş olursunuz. Buna görə də konvensiya sizi bu hallarda, yəni siz açıq-aşkar nifrət ifadə edəndə və ya kimisə buna çağırış edəndə söz azadlığınız konvensiya ilə və Avropa İnsan Haqları Məhkəməsi tərəfindən qorunmur və tanınmır. Xarici ölkələrin təcrübəsi bu sahədə maraqlıdır. Məsələn, Almaniyada siz əgər nifrət nitqi ilə çıxış edirsinizsə, bu 3 ilədək azadlıqdan məhrum etmə və ya cərimə ilə cəzalandırılır. Eyni qaydada əgər siz şiddətə, zorakılığa çağırış edirsinizsə, Fransa qanunvericiliyində, Cinayət Məcəlləsində 45.000 avro cərimə nəzərdə tutulub və 1 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılır nifrət nitqi və ya şiddətə, zorakılığa provokasiya. Daha sonra Kanada qanunvericiliyində də bu məsələ tənzimlənir və sadəcə orada maraqlı bir məqam var ki, onlar ayırmırlar ki, bu nifrət nitqi irqi, dini və ya digər meyarlara görə olmalıdır. Onlar ayırırlar ki, müəyyən edilə bilən qrup. Yəni ki, əgər 3 şəxs varsa və onları ümumiləşdirə biləcəyiniz bir kateqoriya varsa, bu o deməkdir artıq bu müəyyən edilən bir qrupdur və siz onlara qarşı nifrət yönəldirsinizsə, və bundan da əlavə siz deməli onlara yönəltdiyiniz bu nifrət hansısa nəticə verə bilərsə, yəni əgər elə bir ehtimal varsa ki, bu ictimai təhlükəsizliyi poza bilər, yəni real ehtimal varsa, onda məsuliyyətə səbəb olur 2 ilədək azadlıqdan məhrum etməklə. Bu Kanadanın bu yanaşma, daha doğrusu Kanadadakı yanaşma mənim üçün belə deyərdim ki, daha yaxındır. Çünki həqiqətən də açıq çağırışların real nəticəsi ehtimalı varsa, onda həmin şəxslərin məsuliyyəti daha ağır olmalıdır. Düzdür, burada bu meyar kimidir. Yəni o yoxdursa, artıq məsuliyyət də yoxdur. Mən bu yaxınlarda Azərbaycanda elə baş verən hadisələrlə bağlı
bir çox insan paylaşdı. Həmçinin mən də öz sosial şəbəkələrdə olan profillərimdə bunun haqqında paylaşım etmişdim. Həmin çağırışların real ictimai təhlükəsi var idi. Yəni ki, o çağırışlar nəticəsində ölkədə bir ixtişaş yarana bilərdi. İnsanlar mitinqə, piketə çıxa bilərdilər və bu təkcə ona qarşı olanlar deyil. Səhərsi gün Navakarta Daxili İşlər Nazirliyi məlumat yaymışdı həmin video ilə bağlı. Qadınlara qarşı zorakılığa çağırış edirdi həmin şəxs və Daxili İşlər Nazirliyi bəyanat yayanda ki, araşdırma aparılır. Bir çox insan belə bir hashtaglə çıxış edirdi, qeyrət cihadı və bunun özü də göstərirdi ki, əgər o adama qarşı bir tədbir görülsəydi, nəinki ona qarşı olanlar, onu dəstəkləyənlər də artıq ictimai təhlükəsizliyi poza bilərdilər. Və mən paylaşım edəndə ki, yəni insan söz azadlığı ilə hansı neqativ, hansı faciələrə neqativ nəticə də deyil. Bu artıq bir faciədir. Hansı faciəyə gətirib çıxara bilər, elə bunu nəzərdə tuturdum. Elə həmin hadisədə də bizim qanunvericiliyi ayrıca danışam, amma həmin hadisədə də gördüyümüz kimi yekun nəticə oldu ki, Daxili İşlər Nazirliyi məlumat verdi ki, həmin şəxslə profilaktik söhbətlər aparıldı və hal-hazırda o azadlıqdadır və öz iradəsi ilə, ən azından bizə təqdim olunan budur ki, öz iradəsi ilə həmin şəxs cəmiyyətdən, yəni insanlardan üzr istədi. Amma bu hadisə Kanadada baş versəydi, həmin adamı 2 ilədək azadlıqdan məhrum etmə gözləyirdi. Daxili İşlər Nazirliyi həmin şəxsin əməlini heç bir formada tövsif edə bilmədiyinə görə, nə Cinayət Məcəlləsində, nə İnzibati Xətalar Məcəlləsində bununla bağlı bir sanksiya nəzərdə tutulmadığına görə həmin şəxslə yalnız profilaktik danışıqlar, söhbətlər aparıldı. Ümumiyyətlə Azərbaycan qanunvericiliyində bu məsələ necə tənzimlənir? Konstitusiyada hər kəsin fikir və söz azadlığı olduğu öz əksini tapır və elə həmin maddədə də yazılıb ki, dini, irqi və ya sosial və ya digər meyarlara əsaslanan düşmənçilik və ədavətin yaradılması məqsədi ilə təbliğat, təşviqat işləri qadağan edilir. Amma bununla bağlı birbaşa hər hansısa bir sanksiya nəzərdə tutulmur Cinayət Məcəlləsində və ya İnzibati Xətalar Məcəlləsində. Bu o deməkdir ki, normanın əslində norma edən nədir? Onun realizasiya mexanizmi. Əgər yazılırsa ki, qadağan edilir, onun bir cəzası olmalıdır və bu nəzərdə tutulmalıdır qanunvericilikdə. O cəza nəzərdə tutulmursa, artıq konstitusiyanı əsas götürüb həmin adamı məsuliyyətə cəlb eləmək olmur. Ona görə də bu biraz gücsüz normadır. Düzdür, Cinayət Məcəlləsində bununla bağlı buna oxşar, ən azından hardasa bir tövsif eləmək olar ki, bu nifrət nitqidimi, deyilmi? Amma son baş verən hadisələrdən hamımız başa düşdük ki, yəni bunu heç bir dediyimiz, yəni əməllərlə tövsif edə bilmədilər. Ona görə də həmin şəxs hal-hazırda azadlıqdadır. Və düşünürəm ki, yəni rəqəmsal dünya sürətlə inkişaf edir və qanunvericilik bəzən onun ardınca çatdırmır. Vaxtilə avtomobil ixtira olunanda da heç kəs düşünə bilməzdi ki, bu qanunvericiliklə ümumiyyətlə tənzimlənəcək. Amma hal-hazırda yol hərəkəti nöqtə vergülünə qədər qanunvericiliklə tənzimlənir. 30, 40, 50 il sonra virtual dünyada hüquqlarımız da tənzimlənəcək. Amma o vaxta qədər biz cəmiyyət olaraq sosial normalardan istifadə etməliyik. Onlar nədir? Tənqid, sosial şəbəkələr vasitəsilə həmin şəxslərin və yaxud məşhur brendlər bu tip influencer, blogerlərlə və ya məşhur şəxslərlə işləməməlidirlər. Yəni ki, bu tip şəxslər dediyim kimlərdir? Zorakılığa çağırış edənlər, nifrət nitqi ilə çıxış edən şəxslərdir. Və qanunvericiliklə tənzimlənmədiyi surətdə düşünürəm ki, biz ümumbəşəri dəyərləri insanlara özümüz təşviq etməliyik. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.